Günəşin nağılı. Bir dəfə günəş bəlk yoruldu. Daha yataqdan qalxmaq istəmədi. Dünyaya qaranlıq çökdü. Yerin sakinləri, adamlar, heyvanlar, quşlar bir yerə yığılıb məsləhətləşdilər. Çox götür-qoydan sonra günəşin yanına qasid göndərməyə qərar aldılar. Dildilər ki, qu gedib günəşə yalvarsın, bəlkə onun sözünə baxıb yataqdan qalxar. Günəşin evi sıx meşənin, uca dağın, axırıncı dənizin arxasında idi. Ora yalnız quşlar gedib çıxırdı. Yerin sakinləri günəşin yanına getmək üçün tovuz quşunu seçdilər. Dedilər ki, o çox gözəldir, günəş onun sözündən çıxmaz. Tovuz quşu yola düşdü. Meşəni keçdi, dağdan aşdı, dənizin üzərindən uçub günəşin pəncerasına qonuldu. Onu oyatmağa başladı. Günəş gözünü açmadan soruşdu. Kimsə, nə istəyirsən? Mən tovuz quşuyam, səni oyatmağa gəlmişəm. Tiz çıxışlar çətə düşüb Kiminin işi diçətinə düşən lap elə mənim qaranlıqda qarğadan seçilmirəm əlvan quyruğumu heç kəs görmür günəş hirsləndi deməli mən sənin quyruğuna lazıman rət ol burda bir quyruğa görə bütün dünyanı işıqlandırmaq istəmirəm tovuzquşu əlboş qayıtdı Sonra günəşin yanına bülbülü göndərdilər. Hamı düşünürdü ki, onun täşə hissəsi var, günəşi bir təhər razı salar. Doğrudan da günəş bülbülün nəğməsinə eşidəndə həyecanlandı. Kök sətürdü, yuxulu-yuxulu dedi. Səsin ürəyimin yerindən oynatdı. Nə arzun varsa, söylə, sən üçün hər şeyə hazıram. Xahiş edirəm, dünyanı işıqlandır. Qov keçə qutarsın. Günəş maraqla soruşdu. Mə keşsən gecələr məhnu oxuya bilmirsən? Əksinə, mən hər gecə oxuyuram. Bir iki gün də səhər açılmasa səsim tutulacaq. Günəş onun sözündən pərt oldu. Deməli mən yalnız ondan ötəri yerimdən qaçmalıyam ki, sən dincələsən, boğazın ağrımasın, hə? Bəs öz istirahətim necə olsun? Rədd oldu buradan. Bülbül də qor peşman geri qayıtdı. Bu dəfə günəşin yanına tutuq quşunu göndərdilər. Üstənin arxasındakı evə çatar-çatmaz quşqırdı. Bəsdir tənbərlik elədin, oyanmaq vaxtıdır. Çünki mən qaranlıqda yamsladığım adamların necə hissləndiyini görmürəm. Günəş cavab vermədi. Qorxdu ki, tutuqşu onun özündə yamsılıyar. Tutuqşu da yerə əl boş qaytdı. Elə bu vaxt xoruz xahiş elədi ki, günəşi oyatmağa onu göndərsinlər. Yer sakinləri arasında heç kəs ona inanmırdı. Deyirlər ki, xoruz gözəl deyil, səsi kobuddur. Amma ondan başqa getmək istəyən yox idi və əlacsız qalıb razılaşdılar. Xoruz uca uca dən sının arxasındakı evə gəldi. Günəş şirin xuda idi. Xoruz ona yaxınlaşıb dərindən nəfəs aldı. Öz nəğməsini oxumağa başladı. Günəş səksənib ayıldı. Az qala yıxılacaqdı. Yorğanın üstündən düşdü. Bütün dünya aşiqlandı. Günəş gözlərini ovuşturul-ovuştur qışqırdı. Bu kimdir? Mənim evimdə nə gezirsən? Qu-qu, oyan aytenbər, öz vəzifəni bilmirsən? Günəş gərnəşdi. Nə vəzifə? Ağsa sənin vəzifən işıq saçmaq, yeri qızdırmaqdır. Sənsiz yer üzündə həyat olmaz, hər yana zülmət çökər, onda öz həyatını da mənasız keçər. Günəşin gözləri doldu. Mən anlamsız ömrüm boyu əbəs işləmişəm. Heç kəs qədrimi bilmir, mənə qiymət vermir. Tovuzquşu ancaq quyruğuna xidmət eləyir. Bülbül öz nəğmələrinə qulaq asır. Tutuquşu da ağsızın biridir. Xoruz onunla razılaşmadı, dedi. Ey təmbür günəş, sən adamları unutmusan, axollar sənsiz yaşaya bilməz. Günəş təəccübləndi. Adamlar nəyə görə idi? Göllər olmasa işığım, hərarətim azalacaq. Bəs necə? Adamlar olmasa rəngin solar. Səhər çağı sənin şüalların, şəhli otların, sümbüllərin, çəmənlərin üzərinə düşüb bərq vurur, çoxalır. Bəs torpağa əkib becərən, yaşıllaşdıran kimlərdir? Günəş dedi. Əlbəttə adamlar. Dey görək su götürmək üçün yerdəki quyuları kim qazıb? Adamlar qazıb. Bundan nə olsun ki? Sən məşhur bir məsələ unutmusan. Qulaq as, gör onda nə deyilir. Ayın əksi göllərə düşür, ulduzlar yürüşür. Hər quyuda günəşin şəkli görünür. Günəş onun sözlərilə razılaşdı. Xoruz dedi: "Qadınlar bulaq başında toplaşanda sən onların küzəsində əks eləyirsən." "Yaxşı" deyiblər. "Göydə bir günəş var. Yaxşı ev sahibinin isə küzəsi bir günəşdir." Günəş onlarla razılaşdı. "Nə deyim, bəlkə də sən haqlısan, ancaq yerimdən qalxmağa həvəsim gəlmir. Onda rəngin solacaq." Solub gedəcəksən, lapkotan kimi. Yadındadır kəndinin kötanı da işsiz qaldığından tam pas atmışdı. Elə də elədir, elədi, sən aqlısan. İndi gördün adamlar olmasa dünyaya zülmət çəkir. Sən isə insan əlili ilə düzəldilən hər şeydə bərq uran minlərlə günəşi görə bilməzsən. Günəş fikrə getdi. Ay xoruz, nəğmələrin çox şirində. Ancaq başa düş ki, mən özüm üçün yaşamaq, dincəlmək istəyirəm. Ey tənbəl günəş, yalnız özü için yaşayan hər kəs başqaları üçün ölmüş kimidir. Yalnız, yaxşı işləyənlər yaxşı da dincəlir. Günəş yataqdan qalxdı, var güvəsi ilə yeri işıqlandırdı. O vaxtdan bəri xoruz hər səhər gün doğmamış yataqdan qalxıb öz nəğməsini oxuyur. O əvvəlcə üstünə günəşə tutub deyir: "Ququluqu, ququluqu, oyan, işə başlamaq vaxtıdır." Sonra o torpağa müraciət edir: "Oyan, öz şirənlə toxumlara və köklərə qüvvət ver." Xoruz üçüncü mahnısını adamlar üçün oxuyur: "Yerinizdən qalxın, oyanın, gün çıxıb, torpaq sizi gözləyir. Oyanın, oyanın."